qalib gələn tərəfik və istəyirik ki, e, nə qədər mümkündüsə tez e, bu müharibənin nəticələri rəsmi qaydada sülh sazişi şəklində e, fiksasiya olunsun, təsdiq olunsun, məğlub tərəf də bunu təsdiq etəsin. Ümumiyyətlə müharibələrin tarixində nə qədər ki, e, məğlub olan tərəf birmənalı şəkildə öz məğlubiyyətinə etiraf etməyibdi. Qələbədən danışmaq e, uyğun gəlmir, yerində deyil. O vart danışmalar üçün məğlub tərəf tam şəkildə məğlubiyyətini etiraf etsin, kapitulyasiya edəs. Hələlik bəyanat imzalanıbdı, üç tərəfli bəyanatdır. Ona görə də Azərbaycan tərəfi əvvəldən də o mövqeyə nə ortaya qoydu. Əvvəldən də o bütün yəni bu məsələlərla bağlı ə, imkan daxilində tez ə, sülh sazişi imzalamaldı. Amma sülh sazişinin imzalanması asan bir prosedur deyil. Yəni məsəl üçün mən sizə deyim ki, II Dünya müharibəsindən sonra sül müqaviləsinin imzalanması ə, əsas məharbənin tərəfləri arasında uzun bir dövr ə, çəkdi. Düzdür, Kapitulyasiya saxtran qol çəmişdi Almaniya və Zair və əhər, amma sül müqaviləsi tamamilə başqa bir şeydir. Tutaq ki, II Dünya müharibəsində məğlub olan Yaponiyayla Estri arasında Estri dağılana qədər də hələ sül müqaviləsi imzalanmamışdı. Bu gün də yoxdur. Rusiyə ilə Yaponiyanın arasında məsələlər hələ müzakirə olunur çünki 4 ada var o yollar arasında mübahisəli. Ona görə də biz ümid eləyək ki, tezlik, çox tezliklə sülh müqaviləsi imzalanacaqdır. Özümüzü aldatmış olarıq. Sadəcə olaraq indi bu son hadisələr də siz izləyirsiniz ki, xüsusən də Ermənistan mətbuatı bunda fəaldır. Ermənistanın müxalifət tərəfi fəaldı ondan bağlıdır ki, hansısa bir sənədin ortada olduğu ilə bağlı məsələ müzakirə olunub. Paşa ilə etiraf etiraf elədi ki, var verə bilsən də, amma dünənləri o Minosyan müxalifətin nümayəndələrindən biri həmiz sənədin ilk bir səhifəsinin bir yarısını mətbuatda çıxardıb, şəkilin çəkib göstəribdi və orada da bəyanatdan söhbət gedir. Azərbaycan, Ermənistan və Rusiya rəhbərlərinin birgə bəyanatı, bu verdiyi hissəsində də orada da siz də baxdınızsınız ki, yalnız sərhətlərin deyək ki, sərhədlərin delimitasiyası, sonradan demarkasiyası ilə bağlı ə, razılaşma üçün müştərək bir komissiyanın yaradılması Yəni orada bir vaxt da göstərilir ki, mayın 31-nə qədər bununla bağlı razılıq əldə olunsun, nəticə olsun. Və salam. Bəs salam, amma ki, rəsmə qaydada Azərbaycan mətbuatında da, Erməni mətbuatında da müəyyən məlumatlar çıxır ki, hansı şərtlər var. Qazax rayonu istiqamətindəki 7 kəndlə bağlı, Kərki kəndinə bağlı Naxçıvanın sonra Zəngəzur ərazisinin müəyyən ərazilərlə bağlı, müəyyən məsələlər ilə bağlı, yolla bağlı, dəhlizlərlə bağlı Ən köne rəsmi e, e, məlumatlar ortaya çıxır amma hadisə rəsmiyə yaxındı çünki təkzip olunmur. Yəni Ermənistan tərəfindən deyim ki, Ermənistan tərəfindən Ermənistan baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan ötən axşam axşam evə çıxış edirdi. Onun çıxışında bu ifadələr var idi. Bir sərhədlərin müəyyənləşdirilməsini tamamlamalıyıq. Ermənistanın nəzarətində olan bir vaxtlar Sovet Azərbaycanının tərkibində olan ərazilər, Kərki, Naçvanın Kərki və Qazağın 7 kəndi var və indi də Azərbaycanın işğal altında olan Sovet Ermənistanının Gədəbəy və Başqənd ərazisi var. Bunlar müştərək evet. komissiyanın köməyi ilə həll olunmalıdır. İmzalayacağımız heç bir gizli sənəd sad yoxdur. Günə yayılan sənəd isə həqiqət. Yəni burada artıq Qazağın 7 kəndi, Başqənd kəndi, amma onların Gədəbəy və Başqənd kəndinə bilir. Astvaşen deyirlər onlar o həmin kəndi öz ərazilər hesab edilər 92-ci ildə Azərbaycan üçün əməliyyatların nəticəsində həmin ərazi Azərbaycana, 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 azərbaycana. qaytarıldı avqust ayında Azərbaycana qaytarıldı Və həmin ərazi Azərbaycan ərazisidir. Bunu yenə də yalan deyir bunlar. Çünki Sovet dövründə həmin ərazi Azərbaycan xəritələrində Azərbaycan ərazisi idi. Sadəcə olaraq qışlaq kimi ya müəyyən fəsillərdə erməni çobanları orada gəlib məskunlaşırdı və Azərbaycan tərəfində də ona icazə vermiş. Yəni Sovet dövrü idi də qarşılıqlı şəkildə müəyyən məsələlərə göz yumulurdu kön. Yəni bir dövlətin tərkibindəyik, problem yoxdur burada. Və ermənlərlə o cür köçlə bağlı Heyvandarlarla mənbə bağlı gedib-gələndə müəyyən hissəsi orada qalmışdılar. Yəni ev tikib qalmışdılar və onları öz, dəyək ki, kəndləri kimi idarə etməyə, təqdim etməyə çalışırdılar, amma Maribanın 1-ci Qaraqomaribasının gəlişində Azərbaycan qanuni hüquqlarını yerinə yetirərək həmin əraziləri özünə qaytardı. Ona görə də Qazağın 7 kəndi, Naxçıvanın Kərk kəndi ilə O başkəndi ermənləri ortaya çıxartması e, siyasi dəyər ki e, mübadilə meydanına çıxarınız qətiyən reallığa uyğun deyil, onların heç bir məntiqi yoxdur. İndi bilmirəm Paşinyan deyir o sənədlə elə bir şey, inanmıram olsun çünki Paşinyanın mövqeyini də gördünüz. Paşinyan ümumiyyətlə dövləti idarə etməyə qadir olan bir adam deyil amma görünür o jurnalistliyindən irəli gəlir və yaxud o, o xalq diplomatiyasında iştirak edibdir və tədbirlərdə yəni vətəndaş cəmiyyəti institutlarının təmsilçisi kimidir. Orda danışma öyrənibdir bu diskussiya da məyürənibdi. Yəni çox vaxtlarda özün təki dövlət rəhbəri kimi yox, hökumət rəhbəri kimi yox, elə bir o diskussiya tərəfi kimi aparır. Və də dünən səra günləri dünən bilirsiniz ki, onlar o, o nazirlər kabinetinin ə, parlamentdə bir toplanışını və cavablar suallara cavablandırılması icra etdilər. Və orada da deməli bu məsellərə bir deyək ki, dövlət təmsilçisi yox, rəhbəri kimi yox, bir diskussiya tərəfi kimi, diskussiya aparan bir tərəf kimi aydınlıq gətirdi ki, niyə falan şeyi görürsüz, bunu görmürsüz? Niyə yeddi kənd deyirsiz? Nəbili başgəndə demirsiniz? Başqa məsələləri demirsiniz və sair və elə axır. Yəni özünü müdafiə etməyə çalışır. Elə bir ki, o diskussiya arxası stol arxasında özünü müdafiə etməyə çalışır. Yəni onların dediklərindən də bir aydın olur ki müeyyən prosesler gedir ve proseslerin içerisinde bir neçe megamı tutma olar ki birincisi Paşinyan çalışırken 20 iyun seçkilerine kadar ciddi bir hadisə baş vermesin Ermənistanda. Karşı durma yaranmasın. İndi kimdir bu ta ki o sənədin özü ta ki hazırlanıbdı üç tərəfli yeni bir sənəd hazırlanır deyirlər. Bu nə olacaqdı? Azərbaycan prezidenti mövqeyini açıqladığı kimi biz sülh müqaviləsinin, sülh sazişinin imzalanmasında maraqlıyıq və tezliklə imzalanmasında maraqlıyıq. Amma əks tərəf onda maraqlıdır, maraqlı deyir. Mən inanmıram ki, onlar maraqlı olsunlar. Çünki onlar itiriblər. Mübahisəli məsələlər də çoxdur. Həll onların hər birini müzakirələmək üçün bəlkə də aylar gedəcəkdi nəticəsi yəni, olacaq, olmayacaqdı. Bəli. Hə, Yuxarı illərin 20-sinə qədər həll olunması hə, məsələləri deyil. Yox, qətiyan, qətiyan həll olunması məsələ vah deyil. Vah hə, yəni Yunanıya qədər bu qeyri-rəsmi görüşdə məlumatlarda çıxdı ki, güya Paşinyan ə, Azərbaycan prezidentinə müraciətdə, qeyri-rəsmi müraciətdə və ya Rusiya rəhbərliyi vasitəsilə müraciətində bildiribdi ki, çox həylə kəskin məsələlərini qoymasınlar. Altı rayon deyirlər onlar, o məsələ, altı kənd deyirlər, o kəndin, o kəndlərin məsələsi biraz yumşaq, qeyri-müəyyən şəkildə qoysunlar. Başqa kəskin bir məsələ qoymasınlar Zəngəzurdakı e, deyək ki, sərhədlərin dəyikləşdirilməsi ilə bağlı, dəhlizlərlə bağlıkin. Yəni cəmiyyətdə sərt mövqey e, qarşıdurma yaranmasın. Yəni e, burada söhbət ondan gedərkən Daftotaq kisənə 20-yuna qədər Azərbaycan heç nə demədi sakit bir vəziyyət yarandı. 20-sindən sonrasən addım atandan sonra əgər kəskin qarşıdurma yaranacaqsa, yəni hərəkətin başlaması üçün ıı, sənin hakimiyyətdə qalmanın sual məsələsi olacaqdı. Yəni 20-sindən sonra indidə məsələni həll etməlisən, aydın şəkildə də ortaya qoymalısan ki, mənim mövqeyim budur. Seçkilərə də bununla gedirəm. Bunu xalq dəstəkləyirsə, toplum dəstəkləyirsə, səs verirsə buna Mənim oxətdimdir, yoxsa mən uzaqlaşaram. Yəni məsələn, məntiq etibarilə bu şəkildə olmalıdır. Amma bir maraqlı məsələ var ki, Ermənistanda situasiyanı qarışdırmağa kim maraqlıdır? Yəni bu sənəd Rusiya, Azərbaycan, Ermənistan rəhbərləri səviyyəsində razılaşdırılıbsa, xüsusən də Rusiya burada maraqlıdırsa, necə olar ki, Rusiyanın hazırladığı bir sənəd, Rusiyanın iştirak etdiyi bir sənəd bu şəkildə müxalifətin əlinə keçir? Yəni bu mənim hesab edirəm ki, bu təsadüfi bir şey deyil. Yəni xüsusi olaraq mətbuatda çıxarılan, kiməsə ötürülən bir e, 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 məlumat olduğu üçün orada o qaç bilirsiniz ki, aksiyalar başlanıb hökumət evinin qabağına yığıldılar. Hət hət hətta Bəli, hətta e, Xankəndində də aksiyalar başladı. Arayaka qarşı Quldurbasha, Arayaka qarşı. Yəni hər yerdə müəyyən mənada aranın qarşıdırılması hiss olunur və ümumiyyətlə biz bir məsələyə öz maraqlarımız mövqeyindən, Azərbaycanın maraqları mövqeyindən aydın şəkildə yanaşmağı bacarmalıyıq. Gedən proseslər bizə sərf edir yoxsa yox? Gedən proseslər sülh müqaviləsinə doğru aparır yoxsa yox? Çox təəssüf ki, bu günlər biz hələ deyə bilmərik ki, bu məsələ sülh müqaviləsinə doğru aparır. Maraqlı tərəflər ortaya çıxırlar. Tutarkı Fransanın fəallaşması hiss olunur. Fəallaşması Amerikanın fəallaşması hiss olunur. Amerikanın fəallaşması hiss olunur. İranın fəallaşması hiss olunur. Hətta İran silahları fəal... Ermənistan'a gedir. Bəli, hərbi yardımla hər yardım bəli, yardım bağlı. Hazırda mahla bağlı. Yəni bu proseslər ortadadırsa Deməli, İran hərbi yardımla bağlı söhbətlər gedir ki, Ermənistan öz yardımını tərif eləyir, İranın öz maraqları var. Çünki Zəngəzur dəhlizinin açılması əslində İranın maraqlarına cavab verir. Amma İranın başqa maraqları var. Ki, mara, maraqları var? Mara, e, İranın Ermənistanla birbaşa əlaqə saxlamaq maraqları var. Yəni koridorun dəhlizinin açılması iqtisadi baxımdan İranə sərf eləyir, çünki İran da həmin dəhliz vasitəsilə Rusiya, Azərbaycan vasitəsilə çox asanlıqla çıxacaqdır. Həm, yəni koridorun açılması təkcə İranə deyil, ümumiyyətlə yox, mən İranla səbəb. Özrün İranın özünə səbəbdir. Həmişə sərf eləyir, Türkiyə sərf eləyir, Avropa ölkələrinə sərf eləyir, Orta Asiya ölkələrinə həməsə sərf eləyir. İranə də. Amma İranla bağlıdığını biz gördük. Ermənistan-Azərbaycan sərhədindəki yergini fonunda onlar İran parlamentinin təmsilçisi də burada da çıxdı, danışdı ki, əgər o Ermənistan ərazi bütövlüyünə törlüyün toxunulacaqsa, biz buna razı deyilik, hə. başqa bir dövlətin yaranmasını istəmirik. Bəli. Yəni İranın burada iqtisadi maraqları təmin olunur, siyasi maraqları var. Yəni Ermənistanla o əlaqəni, birbaşa əlaqələri, tutaq ki, əgər dəhliz orada açılacaqsa, həmin dəhliz kim nə deyirsə Bir müəyyən ala şəklində Azərbaycanın nəzarətində olacaqdır. Bu o deməkdir ki, Ermənistanla həmin dəhliz açılırsa, Ermənistanla İranın birbaşa əlaqəsi aradan qaldırılır. Azərbaycan vasitəsi ilə, Azərbaycanın icazəsi ilə o əlaqələr yaranır. Ona görə də İran bundan narahattır. Am burda söhbət onunla gedir ki, Laçın dəhlizi ilə bağlı. Tutaq ki, Ermənistan deyir ki, Zəngəzur dəhlizinə söhbət yoxdur, müzakirə olunmur və sair vəylə xır. Onda Azərbaycan Laçın dəhlizi məsələsini ortaya qoymalıdır ki, əgər siz Zəngəzur dəhlizinə bu cür mənfi yanaşırsınızsa, Laçın dəhlizi həmin an bağlamağa biz hazırıq ki, bağladıq, ondan sonra görək siz nə edəcəksiniz.